Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar. Prezident İlham Əliyev Horadiz Ağbənd dəmir yolu xəttinin təməlini qoymaq üçün Füzuli rayonuna gəlib. Ümumi uzunluğu 100 kilometr olan bu dəmir yolu xəttinin strateji əhəmiyyəti olduqca böyüydü. Çünki bu nəqliyyat infrastrukturu Azərbaycan vətəndaşlarının azad olunmuş torpaqlara gediş-gəlişinin təminatında əhəmiyyətli rol oynayacaq. Və ən mühüm məsələ, Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında birbaşa dəmir yolu nəqliyyat əlaqəsinin yaranmasına böyük töhfə verəcək. Ölkə başçısı Horadiz Ağbənd dəmir yolu xəttinin təməlini qoyub. Sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Zəngilan rayonunun 3-cü Ağalı kəndində olublar. Ölkə başçısına Zəngilan rayonunun 3-cü Ağalı kəndində icra olunacaq Ağıllı kənd layihəsi barədə məlumat verilib. Kənddə layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı, alternativ enerji sahələridir. Qeyd edək ki, Prezident İlham Əliyev çıxışlarında azad olunmuş ərazilərin yaşıl enerji zonasına çevriləcəyini dəfələrlə bildirib. Erməni işğalından azad olunmuş ərazilərin ölkə başçısının birbaşa təşəbbüsü və tapşırıqları ilə nəinki bərpa edilməsi və yenidən qurulması planlaşdırılır. Hətta orada ağıllı şəhər və ağıllı kənd konsepsiyalarının reallaşdırılması nəzərdə tutulur. Hazırki pandemiya şəraitində dünya iqtisadiyyatında böyük problemlərin yarandığı bir dövrdə Azərbaycan Prezidentinin bu təşəbbüsü bir daha Azərbaycanın gücünü və qüdrətini nümayiş etdirir. İnşa ediləcək 200 evdən ibarət kəndin enerjiyə olan tələbatı yalnız alternativ enerji mənbələrindən əldə olunacaq. Ölkə başçısı görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verib. Daha sonra ölkə başçısı birinci xanım və qızları Laçın rayonuna yola düşüblər. Prezident İlham Əliyev Güləbirt kəndində Azərbaycan bayrağını qaldırıb və çıxış edib. Bugün mən azad edilmiş torpaqlara yenidən gəlmişəm. Bugün bu torpaqlarda bir neçə tədbir keçirilir və bu tədbirlərin məqsədi azad edilmiş torpaqları tezliklə bərpa etməkdir. Ki insanlar bura qayıtsınlar və həyat bu torpaqlara gəlsin. Bərpa işləri arasında elektrik enerjisi təchizatı əlbəttə ki, xüsusi yer tutur. Bu məqsədlə müharibədən dərhal sonra ilk günlərdən bu işlərlə biz məşğul olmağa başlamışdıq və ilk növbədə Şuşa şəhərini elektrik enerjisi ilə təchiz etmək üçün əməli praktiki addımlara start verilmişdir və birinci mərhələ başa çatıb Azərişıq artıq elektrik xətlərini Şuşa şəhərinə çəkib və dayanıqlı elektrik enerjisi ilə Şuşa şəhərini təmin etmək üçün və ondan sonra şəhərin inkişafını təmin etmək üçün Azərenerji sərhədindən cəmiyyəti də yüksək gərginlikli xətləri Şuşa şəhərinə çəkir və Şuşa şəhərində elektrik yarımstansiyası inşa edilir. Bugün isə Laçın rayonunun cənub hissəsindəyik. Güləbirt kəndin ərazisində və Güləbirt kəndində su elektrik stansiyasının açılışıdır bugün. Laçın rayonu işğaldan azad olunandan heç 2 ay keçməmiş, ay yarımdan sonra artıq burada
su elektrik stansiyası istismara verilir. Bu su elektrik stansiyasının jenerasyon gücü 8 megawatttır. Küçük su elektrik stansiyaları arasında 8 megawattlık stansiya orta hacimli stansiya sayılabilir. Ve esas mesele ondadır ki bu stansiya işe düşenden sonra artık burada jenerasyon gücleri yaranır. Ve böyleliyle biz təbiyyətimizden Həkəri çayından səmərəli şəkildə istifadə edəcək. Kəlbəcər-Laçın zonasında su elektrik stansiyaları üçün təbii şərait çox əlverişlidir və vaxtilə burada bir çox stansiyalar olub. Mənfur düşmən də bu stansiyalardan işğal dövründə istifadə edib. Ancaq Ermənistan kapitulyasiyasından sonra 20 gün ərzində, dekabrın 1-inə qədər demək olar ki, bütün bu su elektrik stansiyalarını darmadağın edib, avadanlığı buradan çıxardıb, stansiyaların binalarını da dağıdıb. O cümlədən Güləbird su elektrik stansiyası düşmən tərəfindən dağıdılmışdır. Əks təqdirdə bu stansiya dekabrın 1-indən bizə xidmət göstərəcəkdir. Ancaq qısa müddət ərzində verilən tapşırıqlarım yerinə yetirildi və bugün 8 megavat gücündə Güləbird su elektrik stansiyasının açılışını biz qeyd edirik. Bu, azad edilmiş torpaqlarda istismara verilən birinci elektrik stansiyasıdır və bunun çox böyük əhəmiyyəti var, böyük rəmzi mənası var. Biz qayıdırıq bu torpaqlara və Kəlbəcər və Laçın rayonlarında Ermənilər tərəfindən uzun illər ərzində qanunsuz istismar edilmiş və onlar tərəfindən dağıdılmış bütün stansiyaları, su elektrik stansiyalarını bərpa edəcək. Təkcə Laçın rayonun ərazisində 5 su elektrik stansiyasını düşmən dağıdıb, onların hamısı bərpa ediləcək. Kəlbəcər rayonun ərazisində isə 12 su elektrik stansiyası yenidən qurulacaq. Və beləliklə, Kəlbəcər və Laçın rayonlarında yalnız dağıdılmış və bərpa ediləcək stansiyaların jenerasiya gücü 120 megavat olacaqdır. Bu çox böyük jenerasiya gücüdür. Bu jenerasiya gücü ilə biz bu əraziləri bərpa edəcəyik, dayanıqlı enerji ilə təmin edəcəyik. Əgər biz digər bizim nəzərdə tutduğumuz layihələrin buna da nəzər salsaq, görərik ki, bərpa olunan enerji növlərinin bu bölgədə çox böyük potensialı var. Onlardan ən böyük potensiala malik olan Xudafərin və Qız Qalası su elektrik stansiyaları olacaqdır. Və bu stansiyaların tikintisi ilə bağlı İran İslam Respublikası ilə razılığa gəlmişik və yaxın gələcəkdə bu su elektrik stansiyaları tikiləcək və beləliklə Azərbaycan tərəfinə bu stansiyaların fəaliyyətindən düşən jenerasiya gücü 120 megavat olacaqdır. Yəni 120 megavat Xudafərin və Qız Qalası stansiyalarından biz alacağıq bir neçə ildən sonra. 120 megavat Kəlbəcər və Laçın rayonlarında su elektrik stansiyalarından alacağıq. Bu 240 megavat jenerasiya gücü deməkdir və bunun üstünlüyü odur ki, bu su elektrik stansiyalarıdır və enerjinin maya dəyəri çox aşağıdır. Bununla paralel olaraq artıq göstəriş vermişəm ki, bütün bizim digər azad edilmiş torpaqlarda bərpa olunan enerji növlərinin müəyyən edilməsi və yerlərin müəyyən edilməsi prosesinə start verilsin. Belə bir göstəriş verildi və bugün Zəngilan rayonunda birinci pilot ağıllı kənd layihəsi də məhz bərpa olunan enerji ilə təchiz ediləcəkdir. Mən bəyan etmişdim ki, azad edilmiş torpaqlar yaşıl enerji zonası olacaq. Mən artıq xarici investorları, yerli investorları dəvət eləmişəm. Onu da bildirməliyəm ki, bütün əsas işləri biz özümüz, yəni dövlət olaraq görürük, görəcəyik. Xarici və yerli investorlar
investisiyaya koymakla hem öz maraqlarını, biznes maraqlarını təmin edə bilərlər və Azərbaycanı uzun müddətli, dayanıqlı, ucuz və ekoloji cəhətdən təmiz enerji növləri ilə təmin etmək üçün öz sözünü deyə bilərlər. Bizim planlarımız bundan ibarətdir. Kəlbəcər və Laçın rayonlarında külək enerjisinin çox böyük potensialı var. Zəngilan, Cəbrayıl rayonlarında daha çox günəş enerjisinin böyük potensialı var. Artıq ilkin tədqiqatlar aparılıb və beləliklə biz enerji generasiya güclərimizi, ötürücü xətlərimizi yenidən quraraq Qarabağı yaşıl enerji zonasına çevirəcəyik. Mən bu proqramı elan edəndə bunu nəzərdə tuturdum. Və bugün birinci layihə, bax orada gördüyünüz Güləbirt su elektrik stansiyası artıq istismara verilir. Bizim böyük planlarımız var. Biz bərpa işlərinə start verdik. Çalışacağıq ki, qısa müddət ərzində minalardan təmizləmə işləri başa çatsın, dəmir ziyanın qiymətləndirilməsi aparılsın və bununla paralel olaraq artıq infrastruktur layihələrinə start verildi. Bugün Xoradizdə Xoradiz Zəngilan Ağbənd dəmir yolunun təməl daşı qoyuldu. Bu dəmir yolunun çox böyük əhəmiyyəti var, strateji əhəmiyyəti var. İlk növbədə ona görə ki, bu dəmir yolu azad edilmiş torpaqlara, deməli, həm vətəndaşların gəlməsi üçün, yüklərin daşınması üçün böyük əhəmiyyətə malik olacaq. Digər tərəfdən bu dəmir yolu Naxçıvana gedəcək. Və noyabrın 10-da imzalanmış birgə bəyanatda Naxçıvan dəhlizinin yaradılması ilə bağlı xüsusi müddə var. Və artıq bu işlərə start verildi. Və bizim təşəbbüsümüzlə həyata keçirilən bu layihə əminəm ki, icra ediləcək. Və uzun fasilədən sonra Azərbaycan və onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası dəmir yolu ilə bir-birinə bağlanacaq və beləliklə bizim həm strateji, həm iqtisadi, həm siyasi məqsədlərimiz həyata keçiriləcəkdir. Vətən müharibəsinin çox şahəli əhəmiyyəti bundan ibarətdir. Biz həm öz doğma torpaqlarımızı işğalçılardan azad etdik, düşməni öz torpaqlarımızdan qovduq, ölkəmizin ərazi bütövlüyünü bərpa etdik, bütün dünyaya xalqımızın, dövlətimizin qüdrətini göstərdik, xalqımızın əyilməz ruhunu göstərdik, eyni zamanda ölkəmizin gələcəyi üçün strateji hədəflərə çatmaq üçün öz əməli praktiki addımlarımızla bu hədəflərə çatmaq üçün önəmli sənədlərə imza attıq. Və noyabrın 10-da imzalanmış birgə bəyanat əlbəttə ki, Laçın, Kəlbəcər və Ağdam rayonunun qaytarılmasını təmin etdi. Bir güllə atmadan biz bu torpaqlara qayıtdıq. Eyni zamanda Azərbaycanın onun ayrılmaz hissəsi olan Naxçıvanla birləşməsi də məhz o bəyanatda təsbit olunur. Eyni zamanda bu dəmir yolu infrastrukturu Türkiyə qədər uzanacaq və beləliklə Azərbaycanı Türkiyə ilə birləşdirən ikinci dəmir yolu şəbəkəsi yaradılacaqdır. Biz 3 il yarım bundan əvvəl Bakı-Tbilisi-Qars dəmir yolunu istismara verdik. Bu da tarixi nailiyyət idi. Və ilk dəfə tarixdə dəmir yolu ilə biz Azərbaycanı və Türkiyəni birləşdirdik. İndi isə ikinci dəmir yolu çəkiləcək və eyni zamanda bu yoldan bütün bölgə ölkələri istifadə edə bilərlər. Və bölgə ölkələri bu yolun tikintisinə də böyük maraqla yanaşırlar və demək olar ki, bizim bölgəmizdə yerləşən ölkələr bu layihəyə öz müsbət qiymətini vermişlər. Biz təklif eləmişdik ki,
bölgəmizin uzun müddətli inkişafı üçün və sabitliyin təmin edilməsi üçün, müharibə risklərinin sıfıra endirilməsi üçün bölgədə nəqliyyat layihələrinin xüsusi rolu vardır. Və burada iştirak edən bütün ölkələr ancaq xeyir götürəcək, fayda götürəcək. Azərbaycan Naxçıvanla Türkiyə ilə birləşir. Eyni zamanda Rusiyadan Ermənistana dəmir yolu xətti açıla bilər. Bu xət yalnız Azərbaycan ərazisindən keçə bilər. Eyni zamanda Rusiya ilə İran arasında Naxçıvan ərazisi ilə dəmir yolu bağlantısı olacaq. İranla Ermənistan arasında dəmir yolu bağlantısı olacaq. Türkiyə ilə Rusiya arasında dəmir yolu bağlantısı olacaq. Yəni, bütün bölgə ölkələri bundan ancaq xeyir görəcəklər. Onu da bildirməliyəm ki, Bakı-Tbilisi-Kars dəmir yolunun istismara verilməsi nəticəsində artıq Rusiya ilə Türkiyə arasında bu dəmir yoldan istifadə edərək yüklər daşırmağa başlamışdır. Görün, nə qədər böyük biz uzaq görənlik göstərmişdik, böyük iradə göstərmişdik, eyni zamanda maliyyə resursları səfərbər etmişdik və bu dəmir yolları bağlantılarını biz təmin edirik. Bu ölkəmiz üçün lazımdır, çünki ölkəmizin geosiyasi əhəmiyyətini artırır, iqtisadi gücünü artırır. Çünki biz etibarlı tranzit ölkəsi kimi bundan böyük maliyyə gəliri əldə edəcəyik. Eyni zamanda bölgədə sabitliyin və sülhün təmin edilməsi üçün də bunun çox böyük əhəmiyyəti var. Bu, ona görə önəmlidir ki, eyni zamanda ki, bugün də Ermənistanda revanşist qüvvələr baş qaldırmağa çalışır. Azərbaycanı növbəti təhribatlarla, növbəti müxaribə ilə hədələməyə çalışırlar. Və onlar anlamalıdırlar ki, biz hər şeyə diqqət yetiririk, hər şeyə nəzarət edirik və heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi bir daha başını qaldırsın. Biz erməni faşizmini məhv eləmişik. Düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Onları torpaqlarımızdan rədd etmişik. Ermənistan ordusunu demək olar ki, məhv etmişik. Ermənistan ordusu yoxdur. Dağılıb. Həm texnika dağılıb, həm canlı qüvvə dağılıb. Özləri etiraf edirlər ki, müxaribə zamanı onların 10 min fərarisi olubdur. Azərbaycan ordusunda bir dənə də fərari olmayıbdır. Bu, xalqımızın, ordumuzun yüksək mənəvi ruhunun təzahürüdür. Aparılan siyasətin təzahürüdür. Biz döyüş meydanında qələbə qazandıq. Biz bu torpaqları vuruşaraq işğalçılardan azad etmişdik. Və Ermənistanı məqlub edib, məcbur etdik ki, noyabrın 10-da kapitulyasiya aktına imza atsın və Laçın, Kəlbəcər, Ağdam rayonlarını bizə qaytarsın. Məcbur olub. Çünki danışıqlar zamanı heç vaxt Laçın rayonunu və ondan sonra Kəlbəcər rayonunu bizə qaytarmaq istəmirdi. Və danışıqlarda razılığa gəlməməsinin əsas səbəbi də məhz bundaydı. Ermənistanın mövqeyi və əfsuslar olsun ki, bəzi onların xarici xavadarlarının mövqeyi ondan ibarət idi ki, 5 rayon Azərbaycana qaytarılır, Azərbaycan bununla kifayətlənsin və Dağlı Qarabağa müstəqillik nə vaxtsa verilsin və Kəlbəcər və Laçın rayonu əbədi Ermənistanın nəzarəti altında qalsın. Mən bu təklifi rədd etdim və həyat göstərdi ki, güclü iradə göstərərək, cəsarət göstərərək biz istədiyimizə nail ola bildik. Laçın rayonunu qaytarmaq fikirləri belə yox idi onların. Biz gəldiyim yolla gələrək bütün yol boyunca yerləşən rayonları, kətləri, şəhərləri azad edərək bax, buralara gəldik. Laçın rayonunun canub hissəsini işğalçılardan azad etdik. Güləbirt kəndini azad etdik. Burada Səfiyan və Türklər kəndləri yerləşir. Onları da azad etdik. Və
Laçın dəhlizinə nəzarət etmək üçün hərbi plazlar yaratmışdı. Və artıq Laçın dəhlizi atəşimiz altındaydı. Və faktiki olaraq bu istiqamətdən hərəkət edərək biz strateji əməliyyatlarımızı aparmışdıq. Eyni zamanda əks tərəfdən Xocavənd rayonundan Şuşa şəhərinə gedərək, dağlardan, dərələrdən keçərək uğurlu əməliyyat apara bilmişik. Laçın rayonunun bir hissəsi, bu canub hissəsi hərbi əməliyyat nəticəsində azad edilmişdir. Biz döyüş meydanında düşməni məğlub etdik və tarixi ədaləti bərpa etdik. Laçın rayonu Şuşadan sonra işğala məruz qalmış ikinci rayondur. Laçın rayonunun işğal altında düşməsi faktiki olaraq Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaratmışdır. Halbuki bu bağlantı yox idi Sovet vaxtında. Və 92-ci ilin mayın 8-də Şuşa işğalından sonra, 10 gün keçəndən sonra Laçın rayonu işğal altına düşdü. Bu böyük faciə idi. Hər bir rayonun itirilməsi böyük faciə idi. İnsanlar həlak olub, insanların əmlakı dağıdılıb. İnsanlar öz dada-baba torpaqlarından didərgin salınıb. Eyni zamanda Laçın rayonunun işğal altına düşməsi çox böyük strateji nöqteyi nəzərdən məğlubiyyətimiz idi. Və Laçın rayonunu satanlar, Şuşanı satanlar eyni adamlardır. Mən bunu demişəm, bir də demək istəyirəm ki, Azərbaycan xalqı bunu bilsin və heç vaxt unutmasın. AXC müsavat, mənfur cütlüyü bu torpaqları düşmənə satıb. Hakimiyyətə gəlmək üçün. O vaxt Bakıda mitinglər təşkil edirdilər. Çaxnaşma təşkil edirdilər. Hakimiyyəti yıxmaq üçün, hakimiyyətə gəlmək üçün istənilən satqınlığa hazır idilər və bu satqınlığı elədilər. Şuşanı boşaltdılar. Halbuki onların nəzarəti altında qüvvələr var idi. Şuşa faktiki olaraq ermənilər ora girəndə boş idi. Şuşanı heç kim müdafiə eləmirdi. Ondan sonra Laçın rayonunu da satdılar. Və ondan sonra heç bir ay keçməmiş hakimiyyətə gəldilər. AXC müsavat cütlüyü bu satqınlığı, bu həyanəti edib, bu cinayəti törədib. Ondan sonra da qorxaqcasına Kəlbəcərdə işğal altına düşəndən sonra 93-cü ilin aprelində qorxaqcasına çıxıb, qaçıb, gizlənib, fərarilik eləyib. Azərbaycan xalqı heç vaxt bunu unutmamalıdır. Bu satqınları, bu hainləri, bu düşmənləri unutmamalıdır. Onlar satıblar bu bizim torpaqlarımızı. Biz qayıtdarmışıq bu torpaqları. Qayıtmışıq. Durmuşam burada Laçın rayonunda. Müzəffər ordunun Ali Başkomandanı kimi bu torpaqları düşməndən azad edən ordunun başkomandanı kimi Azərbaycan bayrağını qaldırmışam və bu bayrağın altında Azərbaycan xalqına doğma Laçın diyarından müraciət edirəm. Bizim qələbəmiz tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Biz öz haqlarımızı bərpa etdik. Biz şəhidlərimizin qanını aldıq. Biz düşməndən qisas aldıq. Və qayıtmışıq. İndi isə bərpa işləri gedir, gedəcək. Mən demişəm, bu bölgəni, Qarabağı biz cənnətə çevirəcəyik. Artıq bütün göstərişlər verilib, bütün işlər görülür, planlı şəkildə görüləcək. Və biz bundan sonra bu torpaqlarda əbədi yaşayacağıq. Heç kim bizi bu torpaqlardan bundan sonra tərpədə bilməz. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. So
sonra Prezident İlham Əliyev Həkəri çayı üzərində yerləşən 8 megavat gücündə Güləbirt su elektrik stansiyasının açılışında iştirak edib. Erməni qəsbkarlar işğal dövründə xislətlərinə uyğun olaraq digər yerlərdəki kimi bu stansiyanı da darmadağın ediblər. Ölkə başçısının tapşırığı ilə qısa müddət ərzində istismara verilən bu stansiya işğaldan azad olunmuş ərazilərdə infrastrukturun yaradılması və nəzərdə tutulan digər işlərin həyata keçirilməsi baxımından böyük önəm daşıyır. Prezident İlham Əliyev Güləbirt su elektrik stansiyasını işə salıb. Qeyd edək ki, Güləbirt su elektrik stansiyasının istifadəyə verilməsi tarixi və əlamətdar hadisədir. Bu, işğaldan azad olunan rayonlarda Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən ilk infrastruktur layihəsidir. Bu stansiya təxminən 7000 nəfər əhalinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayacaq. Burada istehsal olunan elektrik enerjisi Qubadlı rayonunun Xanlıq kəndini, Laçın rayonunun cənub hissəsini və ərazidə yerləşən digər infrastruktur layihələrini elektrik enerjisi ilə təmin edəcək. Sonra ölkə başçısı Birinci xanım və qızları Leyla Əliyeva Zəngilan rayonundakı Bəsitçay Dövlət Təbiət Qorğunun ərazisinə gəliblər. Erməni qəsbkarlar işğal altında saxladıqları dövrdə digər ərazilərdə olduğu kimi Bəsitçay Qorğunda da ekoloji terror törədiblər. Mənfur düşmən Qorğun meşəli ərazisinin demək olar ki, yarısını məhv edib. Ağacların kökünü, oduncağını yandırıb. Burada illərlə formalaşmış təbii ekosistemin tarazlığına erməni vandalizmi nəticəsində ciddi zərbə vurulub. Prezident İlham Əliyev, Birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Bəsitçay qorğunda çınar ağacları əkiblər. Sonra isə ölkə başçısı Birinci xanım və qızları Bəsitçaya balıq buraxıblar.
Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Cəbrayıl rayonunun Sultanlı kəndinə yola düşüblər. Cəbrayıl rayonunun Sultanlı kəndinin ərazisinə gələn Prezident İlham Əliyevə işğaldan azad olunmuş torpaqlarda əkinlərlə bağlı görülən işlər barədə məlumat verilib. Bildirilib ki, hazırda əkin sahələrinin monitoringi davam etdirilir. Əlavə əkin sahələri müəyyən olunduqca yenilənmiş təkliflər verilir.